İndiki zamanda çoxlu onlayn iş təklifləri var. Amma mən sizə nəyə görə məxs Oriflame şirkətini seçdiyimi danışacağım. Mənim adım Elnarədir, 24 yaşım var. Ali təhsilliyəm və artıq 3 ildir ki, mən Oriflame şirkəti ilə əməkdaşlıq edən Yojo Group proyektində onlayn işləyirəm. İşlədiyim müddət ərzində mən salondan yeni avto almışam. 17 min dolar mükafat qazanmışam. Bundan əlavə isə valideynlərimə yeni ev almaq arzusunu reallaşdırmaqda köməkliyi göstərmişəm. Hər 21 gün artan qazanc əldə edirəm və şirkətin hesabına Antalya'da və Palma de Mallorca'da səyahət etmişəm. 2021-ci ildə isə Taylandda və Los Angeles'də istirahət edəcəm və bütün bunları mən məxs Oriflame şirkəti ilə əməkdaşlıq edərək əldə etmişəm. Bu məşhur brend dünya bazarında artıq yarım əsrdir fəaliyyət göstərir və 60-dan çox ölkə ilə əməkdaşlıq edir. Amma mən elə bilirdim ki, Oriflame-də yalnız satış etmək lazımdır. Əslində isə Oriflame şirkəti ilə 3 cür əməkdaşlıq yolu var. Loyal istifadəçi olmaq, satış etmək və ya biznes qurmaq. Mən sizə 3-cü yolu təklif edirəm. Mənim kimi siz də həyatınızı dəyişə, daim artan gəlirə sahib ola, şirkətin hesabına səyahət edə və biznesinizi gələcək nəsillərə ötürə bilərsiniz. Mənim işim sizi gəlirə çatdırmaqdır və bu halda siz də, mən də qazanacağıq. Bizim proyektimiz onunla rahatdır ki, heç bir sərmayə tələb etmir, ailədən ayrılmadan belə evdən işinizi idarə edə bilərsiniz. Rəsmini müəyyən səviyyədən siz pasiv qazanc əldə edəcəksiniz və təbii ki, şirkətin təklif etdiyi imkanlar diqqətdən kənar qala bilməz. Artıq yüzlərlə xanım öz qazancılarını və şirkətin verdiyi imkanlarını qazanır. Mən də qərarsız idim, amma indi mən şadam ki, sınamaq qərarına gəldim və indi sizi də ilk addımı atmağa dəvət edirəm ki, siz də arzularınızı gerçək edəsiniz.